Salam, hər vaxtınız xeyir, hörmətli səhifə üzvlərim. Bugünkü bizim mövzumuz onlayn qaydada sima imzası ilə necə əmək müqaviləsini təsdiq etmək olar, yəni imzalamaq olar mövzusudur. Qanunvericiliyi ilə dəyişikliyi əsasən bu mövzuya toxunmuşam. Və bu da təlimatı siz Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin saytından da yükləyib baxa bilərsiniz. Bunun üçün biz əmək və məşğulluğun alt sistemi amas.sosial.gov.az saytına daxil olmalıyıq. Açılan pəncərədə gördüyünüz kimi hər hansı bir imzaya müraciət etməliyik. Və açılan pəncərədə gördüyünüz kimi təlimatda qeyd olunub ki, əmək müqaviləsi bildirişi onlayn əmək müqaviləsi hissəsi burada gördüyünüz kimi var. Qırmızı dairə alınıb və biz keçid edəcəyik ora və keçid etdikdən sonra gördüyünüz kimi əmək müqaviləsinin bildirişləri reyestri var və burada əmək bildirişinə dəyişiklik et hissəsinə keçid alırıq. Bundan sonra gördüyünüz kimi əmək müqaviləsinə dəyişiklik Əmək müqaviləsinin bildirişi, onlayn əmək müqaviləsi qeyd olunub. Onlayn əmək müqaviləsini seçirik. Bundan sonra gördüyünüz kimi burada qeyd olunub ki, qeyd edilən fin üzrə imzalanmış müqavilə bildirişi mövcuddur. Və onlayn əmək müqaviləsi reyestrindən keçid alırıq və burada icrada olan onlayn əmək müqaviləsinə keçid alacağıq. Bundan sonra gördüyünüz kimi əmək müqavilənin yəni reyestrin sağ tərəfində təsdiqə göndər hissəsinə sıxırıq və təsdiqə göndər hissəsinə sıxdıqdan sonra gördüyünüz kimi təsdiqə göndəriləcək şəxs və qeyd hissəsi burada mövcuddur. Bundan sonra ekranda gördüyünüz kimi bu bölmədə hal-hazırda təsdiqə göndərilmiş və əməkdaşın təsdiqi gözlənilən bütün onlayn müqavilələri görmək olar. Yəni, təsdiqə göndərilməsi mümkün olmayan hallar hansılardır? Əməkdaşın sima qeydiyyatı yoxdur. Əməkdaşın əmas portalı aktiv edilməyib. Hər iki qeydiyyat olduğu halda təsdiqlənmə göndərilməsi mümkün deyil. Yəni, bu hallarda təsdiqə göndərilməsi mümkün olmayan halları burada qeyd ediblər. Gördüyünüz kimi, əvvəl də qeyd etdiyim kimi, burada əməkdaşın təsdiqi gözlənilən bütün onlayn müqavilələri görmək olar. Və burada isə imzalama, yəni əməkdaşın əmas portalında şəxsi kabinetinə girdiyi zaman onlayn əmək müqaviləsi reyestrinə daxil olur. Buradan bütün əmək müqavilələrini seçir. Burada isə imzala düyməsini sıxmaq lazımdır. Əməkdaş əmək müqaviləsi ilə tanış olub onlayn formada sima ilə imzalayır. Gördüyünüz kimi aşağı hissədə imzalanma üçün qeydlər var. Yəni, asan imza ilə də imzalaya bilər, elektron imza ilə də, sima imzası ilə və imtina edə bilər. İmzaladıqdan sonra gördüyünüz kimi belə bir hissə açılır və burada isə bu hissəyə biz nəzər yetirsək, görərik burada bitmə vaxtı yazılıb. Sima mobil tətbiqini açmaq lazımdır bunun üçün. Yəni, siz telefona Sima mobil tətbiqini
yükləməlisiniz. Sonra orada skanet düyməsi var, yəni aşağı hissədə. QR kodu skan edərək daxil olursunuz. Və qeyd olunub ki, QR kodu oğudan zaman xəta baş verərsə 157 çağırı mərkəzinə əlaqə saxlamağınız xahiş olunur. Burada isə icrada olan onlayn əmək müqaviləsi qeyd olunub. Yəni, artıq əməkdaş bunu imzaladıqdan sonra, gördüyünüz kimi aşağıda da imzaların qeydləri var. İmzaladıqdan sonra həmən bu onlayn əmək müqaviləsi göndərilir təşkilatın özünə və burada təşkilat artıq imzalamalıdır bu əmək müqaviləsini və gördüyünüz kimi onlayn əmək müqaviləsi onlayn əmək müqaviləsinin reyestri hissəsi burada mövcuddur və qüvvədə olan əmək müqaviləsi. Baş verən texniki xətalar nədən ibarətdir? Sima ilə qeydiyyat zamanı ortaya çıxan problemlər aşağıdakilərdir. Köhnə şəxsiyyət vəsiqəsi, fotoşəkillərin biometrik olmaması. Onun üçün 157 qaynaq xəttinə müraciət etməlidir. Android QR oxuduma problemi, kameranı və monitoru silmək və telefonda QR-i tam yaxınlaşdırıb oxudmaq. Üst tanıma zamanı işıq düşmə məsələsi. Telefonu olmayan və ya kamerası işləməyən əməkdaşlar, əmas portalı aktiv olmayanlar, bir dəfə əmasa daxil olmaqla portal aktivləşdirilməlidir. Sima qeydiyyatı şifrəsini unudanlar, tətbiqi silib yenidən qeydiyyat edə bilər və bu zaman yeni şifrə təyin edilə bilər. Əmas portalına notebook ilə daxil olma məsələsi, yəni baş verən texniki xətalar bundan ibarət ola bilər. Təkliflər nədən ibarətdir? Şirkətlərin tərəfindən edilmiş onlayn əməliyyat barədə əməkdaşa xəbərdarlığın getməməsi. Belə olduğu halda gərək əməkdaş ya mütəmadi elektron kabinetini ziyarət etsin, ya da kadr əməkdaşı əməkdaşlara hər dəfə məlumat versin. Bu da işin keyfiyyətini və sürətini aşağı sala bilən amildir. Təklif müvafiq dəyişikliyi olan şəxsin nömrəsini və ya elektron imal ünvanını elektron otağınızda imzalanmalı olan sənədiniz var deyə bir xəbərdarlıq mesajı geçsin. Bu zaman bir nüans ortaya çıxır. Əvvəldən əmas sisteminə mövcud nömrəsi olmayan əməkdaşlara mesajın edə bilməməsi məsələsi. Təbii ki, bundan sonra yeni alınacaq əməkdaşın işlək mobil nömrəsi daxil ediləcək sistemə. Təklif odur ki, sistemdə olan mövcud işçi sayı daha çox olma məsələləri üçün tələb olunan baza məlumatları, telefon nömrəsi və s. lazım ola biləcək. Sistemə birbaşa kütləvi daxil edilməsi yaxşı olardır. Elektron qaydada imzalanan əmək müqaviləsində həyata keçirilmiş dəyişiklikdən sonra bir yerdən izlənmə və məlumat əldə edilməsi məqsədi ilə əmas da hər işçi üzrə dəyişikliklərin tarixi və məzmunu barədə məlumat hissəsinə əlavə edilməsi məqsədə uyğun olardı. Bu, istifadəyə rahat hesabat formasında da ola bilər. Elektron imza ilə imzalanmış əmək müqaviləsində qeyd hissəsində aşağıdakı məlumatlandırıcı qeydlərin edilməsi məqsədə uyğun olardı. Diqqətinizə görə təşəkkür edirik. Sağ olun, sağlığınla qalın.